Ölkəmizdə palçıq vulkanlarından sağlamlıq məqsədi ilə geniş istifadə oluna bilər. Hətta bununla bağlı araşdırmalar da aparılıb. Ümumilikdə Azərbaycanda 350-dən çox palçıq vulkanı mənbələri var ki, bunların da kimyəvi və üzvi tərkibinin zənginliyi onların müalicə məqsədi ilə istifadə olunmasına imkan verir. Bu məqsədlə Dövlət Turizm Agentliyi tərəfindən təkliflər hazırlanıb. Təkliflərdə nələr nəzərdə tutulub, növbəti sujetimizdə biləcəyiz. Azərbaycanda palçıq vulkanlarından daha səmərəli istifadə edilə bilər. Bununla bağlı Dövlət Turizm Agentliyi tərəfindən təkliflər hazırlanıb. Təkliflərdən biri belə vulkanlardan çıxan palçıqların müalicəvi xüsusiyyətlərinin təsdiq olunması ilə bağlıdır. Agentliyin Mədəni İrs və Regional Turizm Şöbəsinin böyük məsləhətçisi Könül Nuriyevanın sözlərinə görə, bütün vulkan palçıqlarının kimyəvi və üzvi tərkibi fərqli olduğundan hər birindən müalicə məqsədi ilə istifadə edilə bilməz. Buna görə də müalicə məqsədi ilə istifadə üçün nəzərdə tutulan vulkan palçıqlarının analizi aparılmalı, hansı xəstəliklərin müalicəsində tətbiq oluna biləcəyi müəyyənləşdirilməlidir. Bu təkliflərə əsasən vulkan palçıqlarının müalicəvi xüsusiyyətləri tədqiq olunaraq təsdiq olunması, vulkan palçıqlarından müalicə məqsədi ilə sanatoriyalarda, xəstəxana və digər tibbi bərpa mərkəzlərindən istifadəsinin genişləndirilməsi, Abşeron sanatoriyalarında mövcud olan vulkan palçığı ilə müalicənin təşkilində yeni yanaşmaların tətbiq olunması və Abşeronda vulkan palçığına əsaslanan ixtisaslaşdırılmış sanatoriyanın tikintisi kimi təkliflər öz əksini tapmışdır. Təkliflərdə o da qeyd olunub ki, zığ və masazır palçıqlarından istifadə etməklə kompleks müalicə xidməti göstərən sanatoriyaların tikintisi iqtisadi cəhətdən səmərəli ola bilər. Könül Nuriyeva bildirdi ki, Azərbaycanda palçıq vulkanları tektonik inkişafdan asılı olaraq Qobustanda, Abşeron yarımadasında, Abşeron arxipelaqında, Cənub-Şərqi Şirvan düzündə, Şamaxı rayonunda, Ağsu çayının aşağı axarında, az miqdarda Siyəzən və Şabran rayonlarında yayılıb. Ümumilikdə Azərbaycanda 350-dən çox palçıq vulkanı mənbələri var ki, bunların da kimyəvi və üzvi tərkibinin zənginliyi onların müalicə məqsədi ilə istifadə olunmasına imkan verir. Araşdırma zamanı 40-a yaxın palçıq vulkanının müalicəvi xüsusiyyətləri öyrənilib və biokimyəvi analizlərdə təsdiqini tapıb. Qurum rəsmisi onu da qeyd etdi ki, palçıq vulkanlarından səmərəli istifadə olunması məsələsi 2019-2023-cü illərdə nəzərdə tutulan dövlət proqramında da əksini tapıb. Proqrama müvafiq olaraq palçıq vulkanları ərazisində müasir turizm infrastrukturunun yaradılması layihəsinin öz əksini tapmışdır və agentlik tərəfindən hazırlanan bu layihə Abşeronun cənubu və Qobustan ərazisində olan bir çox palçıq vulkanlarını əhatə edəcəkdir. Layihə 12 min kvadrat metr ərazidə 14 palçıq vulkanlarının turizm məqsədi ilə istifadəsinə əsaslanır. Bundan başqa Dövlət Turizm Agentliyinin təşəbbüsü ilə Azərbaycanda müalicə sağlamlıq məqsədi ilə aparılan araşdırma nəticəsində ölkəmizdəki mineral sulardan müalicə sağlamlıq məqsədi ilə geniş istifadə edilmədiyi də ortaya çıxıb. Məlum olub ki, dünyada qəbul olunan 8 qrup mineral suyun demək olar ki, hamısına ölkəmizdə rast gəlinib. Karbonlu mineral sular ancaq Kiçik Qafqaz və Naxçıvan Muxtar Respublikası ərazisində yayılıb. Bu istiqamətdə də işlərin görülməsi nəzərdə tutulur. Ömər Xıdırov, Aynur İskəndərova, Xəzər Xəbər.